Biraz ağırdı ata kimi danışmaq, amma biraz da fəxirdi. Mən Rəvan Məmmədovla fəxr edirəm. Rəvan Məmmədov Azərbaycan müstəqilliyində, 2-ci Qarabağ savaşında çox cəsur döyüşçü olmuşdu. Füzuli istiqamətində gedən döyüşlərdə Rəvan Məmmədov öz komandiri ilə ən öndə oldu. Rəvan Qaraxanbəyli də gedən müharibədə, kəndi alınmasında böyük cüzayətlər göstərmişdi. Öz komandiri ilə şəhid olmuşdu. O bütün əsker yoldaşlarının hamısını qoruyurmuş həqiqətən. O deyir, elə hamısının qabağını demiş, sən oradan, mən buradan. Çünki özü aprel döyüşlərində əsker olmuşdu. Ən ucqar postlarda Rəvan həmişə sayıq olmuşdu. Hələ onda şəhid vermişdi Rəvan Məmmədov. O bilirdi, Rəvan Məmmədov bilirdi ki, bu ermənilərə qarşı çox nifrəti var idi onun. Son danışığımız oktyabr 3 oldu. Heç demədiyi, ürəyinə, dilinə gətirmədiyi sözləri, arzularını açdı mənə. Dedi, ana, inşallah, sən məni çox yox, 15 gün gözlə. Gəlsəm də sənin oğlunam, gəlməsəm də vətənin oğluyam, fəxrinəm, vətənin fəxriyəm. Bu torpağı biz qutarmamış, kim qutarmalıdır? Həm nə qədər acı, həsrəti varsa da bir evlədə fəxr eləyirəm. Həm öz evladım Rəvanla, həm də bütün şəhidlərlə. Rəvan Məmmədov bizim məktəbin məzunudur. Biz fəxr edirik ki, bu məktəbdən belə vətənpərvər övlad çıxmışdı. Sinifin otağının qarşısında onun lövhəsi asılıb. Eyni zamanda ön sırada Rəvan Məmmədovun oturduğu partadır. Və biz bütün bunlarda fəxr edirik, duyuruq ki, biz belə bir vətənpərvər ruhda şagird böyütmüşük ki, xalqımıza xidmət edəsin.